Salamu alekum. İcizə də saniyə səbir eləyin. Mən bir dənə bu videonu Facebook profilə paylaşım. Çox vaxtsız çıxmışam etrə. Bilirəm çox gecdir, amma ki mənə caizdir. Yəni millətin belə bir şəraitində durub oruc açmağa. Bu yenə burada Zərkhal ilə söhbətə düşdü ortalığa. Keçən dəfə də Ölüşərim ilə söhbətində bəs əsləsim danışanda demək bəzən səhv göstərdim, bəzən düz göstərdim. Nəsə indi hər nəcəylə bir vacib sənət dəri. Demək, dostlar, bir cə dəqiq üzr istəyirəm bunu paylaşım. Sonra sizinlə bir incilvari, bir qəşə bir səhpət eləyək. Sonra dağılacağıq. Baya salamlıyan bütün dostların hamısını salamlayıram. Ammoza Allahın salamı olsun. Bütün orustan namaz qılan insanların hamısına arzum, duam odur ki, hansı niyyətlə tutumsazsa, təbii ki, əgər saf niyyətlərdə şübhəsiz ki, mən buna əminəm, yəni orustan adam saf niyyətlə tutar. Da kiməsə Mərdəmazarslıq niyyəti ilə oruz tutmaz, yəqin ki Allah hamımızın orucunu qəbul eləsin, namazın qəbul eləsin, imanınızı kamil eləsin. E, Aydın bəy bizdə saat, hə bu rəhmətli Aydın Xırdalovun soruşur ki, onun səhifəsini onun adına səhifə daha doğrusu e, bizdə saat 2:17-dir. Demək, o qədər assalamualeykum əhli qəbrzad deyirəm ki, daha irəli rəhmətliklərin adına profillər açın. Səhifəmdə yazırlar, əbi yoxdur. Ölüdən qorxmaq lazımdır. Bilirsiniz hansı öllərdən qorxmaq lazımdır? Yəni indi hal-hazırda Azərbaycanın ictimai siyasi həyatında bu leşlər var, meytlər. Onlardan qorxmaq lazımdır. Onlar ən qorxulu məxluqatdılar. Hə, bir dəqiqə burada xodun azaldım. Demək dostlar, e, səhifəmdə azənca anuns verdim. E, demək, e, X başını Azər Süretseynovdan müsahibənin ikinci hissəsi haqqında. Bu gün, yəni artıq ayın 8-inə keçmişik. 8 may Bakı vaxtı ilə saat 23:00-da, Avropa vaxtı ilə saat 21:00-da. Demək, bu Süretseynovla işin müsahibənin ikinci hissəsi olacaq və belə qərarə gəldik ki, Azərbaycanda bir çox insanların deməyi Bu internet trafik sad problemi olduğu üçün müsahibənin həcmini söhbətə eləməyə 45, 48 dəqiqə, 50 dəqiqə, maksimum 1 saat. Ona görə də belə eləyəcək. Az az farslar demişə, az az buğur, kəmkəm -kəm buğur, həmişə buğur. Və hamıdan xahiş edirəm ki, dostlar, hər dəqiqədə yazıb soruşmayın ki, nə oldu, müsahibənin davamına vaxt olacaq, necə olacaq. Və görsə sizə nə söz verəcəmsə, hamısını yerli yerində eləyirəm anons vermişəm Facebook səhifəmdə də. Ondan sonra e, YouTube kanalımda da anons vermişəm, vaxtını yazmışam. İndi buyurub Allah qoysa sabah canlı yayımda baxarsınız inşallah. Hə, demək, keçək başqa bir məsələyə. Bu gün gülməli bir dənə şey görmüşəm e, və sizə bir, e, yəni bu günə kimi bilirsiz ki, yəni mən bir çox Azərbaycanın bu zəucun qəliyası arenaсында olan bu öllərə atlar qoymuşam. Onlardan da biri bu Bariqa Fermamədür Arifdir. E, buların demək fəaliyyətini Süpürcə kooperativi qoymuşam da buların bu OKM-lərinin adını <coughs> Süpürcə kooperativi. Və bu adam götürüb birdən status yazıb şeydə Twitterdə bu gün oxuyub xeylap gülmüşəm. Görünnə yazır bu? Bu yaramaz görünnə yazır. Azərbaycanda uzun illərdir ki, Əliyev rejimini süpürüb atacam deyənlər var, həm də çoxdur. Azərbaycandan kənarda laf çoxdur. Mənə də belə danışmağın məsləhət görən görünülər yazıb, görənlər görünülər var. E, mən isə bir dəfə rejimi süpürüb atacağam desəm, bilin ki, tezliklə belə olacaq. Bu meydanınızdır. Özləri də bilmədən başa düşmürlər ki, bunlar hamısı mənim təsirimin altındadılar da. Yəni mən bunlara ölü dedim, ölürlər, qal dedim, qalırlar, getirdim, gedirlər. Demək, bunların adına spircə kooperativi qoymuşam deyənə. Bu elə bilər ki, süpürə bilir də. Amma bu başa düşmür ki, görürsüz, artıq fikirləri süpürcəyə bağlıyıb da. Yəni süpürəcəyə siləcəy, eləyəcəy. Əbu başa düşümüz ki, bunu ola bilsin ki, və qeyd elir ki, mənə də belə danışmağa məsləhət görənlər var. Mən də burdan deyirəm ki, bədba, sənə elə danışmağa məsləhət göstərənlər, görənlər prezident administrasiyasındandır. Onlar da sənə uzaqbaşı orada xadimə vakansiyasını verə bilərlər də, yəni onu da yəni süpürə bilsə. Və burdan sənə də deyirəm ki, Hacı Yarif, bari Qarif. Sənin bu Avropadakı bu əxlaqsız sürüncüyü mənə ki, deyirdiləri Laçin Məhmishov Əlişram Hümmətbovun göstərişi ilə oturub durur. O Primus düzəldən şərəfsiz Qəmbərov isə vara. Bax, onun sənədini yayımladım. Əgər Əlişram Hümmətbov Azərbaycanın düşməni idisə, vətən xainidisə, onda İsa Qəmbər ondan 10 qat artıq xaindir. İndi mən Əlişram Hümmətbovun İsa Qəmbəri Qəmbərovsunu o Primus düzəldənə heç də bir tərəzə qoymaq istəmirəm, çünki Əlişram Hümmətbov ondan çox ləyaqətli adamdır. Bunu deyirəm və bilirəm də nəyə görə deyirəm, çünki Qarabağı bunlar satanda, bax bugünkü gün Şuşanı bunlar Ermənlərə təhvil verəndə Əli Şəmhmədov Qarabağda vuruşurdu. Şuşanı konkret olaraq bunlar təhvil verdilər. Çünki bunlar qoşununu, bütün ordudakı ordunu, bütün silahlı qüvvələri səçib Bakıya gəldilər. İndi bu Şuşa məsələsinə keçməmişdən qabaq qoy bu Lisa Qəmbəre sözmü deyim, çatsın. Yəni Barigar, əgər sən sual verirəm indi. Sizin bu aqsaqqalınızçı varı, bu çalsaqqalınız. Yəni birbaşa da Əli Şam Hümmətdov belə vətən xaini idisə, nəyə görə ondan bir dənə bəyannaməyə imza atmısınız? Hə? Şərəfsizlər, çıxın indi cavab verin də mənim üzərimə. O bürtdən qalmamışdı. O Elman Haciyev adında bir şərəfsizim varı Avropada. Azərbaycanə gecə gündüz gedib gəlib, səfirdəyin qabaq qapısından sıxıb dal qapısından girən. Sonra Rəşad adında bir debuliviz varı Belçikada. Dirdilər ki Əlişəh Hümbətovdan gedir Niderlandda məsləhət almağa. İndi mən sual verirəm. Siz Əlişəh Hümbətovla nəyə görə 1 sənədə imza atmısınız? Əgər Əlişəh Hümbətov vətən xainidirsə və nəyə görə özünüz onunla işbirliyində ola ola mənim adım Əlişəh Hümbətovla hallandırırsınız mən? Dokumentarist rejissoram, jurnalistəm. Dünyanın istənilən bir insanı ilə mən görüşə bilərəm. İstəy siyasiçi olsun, hətta terroristlə də belə görüşüb ondan müsahibə götürə bilərəm. Necə ki Usama Bin Laden-dən, nə bilim bütün Molla Ömər, nə bilim bütün dünya terrorçuları, hətta Şamil Basayev hansını ki, terrorçu kimi tanıyıblar dünyanın bir çox ölkələri, onunla belə gedib jurnalistlər görüşüblər, addı sanlı jurnalistlər. Ondan müsahibə götürüblər. Mən dünyanın istənilən bir şəxsi ilə görüşə bilərəm məqsədim bəllidir. Mən bunu sizin kimi gizlin eləmirəm. Siz bilmirsiniz ki, bu fahişə gizlindən neyinə açkarda doğur. Yəni siz elə bilərdiniz ki, 2011-ci ildə 28 mart tarixində Əli İscram Hümmətdovun Azərbaycan'a kağız şəklində göndərib və sizin imza çəkdiyiniz o sənədi elə bilərdiniz ki, heç vaxt heç kim bilməyəcək. O sənədi mən Əli İscram müəllimdən dəfələrlə istədim qəich elədim ki, dedi məlikram müəllim siz görürsüz ki, bunlar şərəfsiz sırsıdır. Ver bunu sənəd mənə mən onu dərsləyeyim. Mən sizi inandırıram ki, Əlişram Hümbətov o sənəd əlində ola-ola mənə yalan danışdı. Dedi ki, laçın vallahu sənəd məndə yoxdur, bir xarici var, görüb ondan əldə eləyə bilsəm sənə verərəm. Mən çox çalışdım ki, o sənədi şəxsən Əlişram Hümbətovdan alım. Amma sizdən fərqli olaraq Əlişram Hümbətov siz kimi dəyüss deyil. Amma siz də yulsuluğunuzu sübut edirsiniz konkret. Sizin, yəni elədiyiniz bu qədər namərdliyə baxmayaraq, o yenə sizə qarşı namərdlik eləmədi, o sənədi mənə vermədi. Amma o sənədi mən hansı yolla əldə elədim, onu yalnız öllər bilir. Yəni bəlkə də bu gün Əli Şəhram Hümbətov da, elə sizin özünüzə də və eyni zamanda Azərbaycan hökumətinə də, Azərbaycan xüsusi xidmət orqanlarına da sənəddən ötəri, yəni çox əlaya düşdülər ki, sənədə əldə eləyələr amma eldə elə bilmədilər. Amma görürsüz ki, mən o sənədə eləmişəm. Və bir çox bu günə kimi xoros səs eşidməmiş söhbətlər ki var, sənədlər ki var. Onları da Allah qoysa mən sizə dərsləyəcəm, mən sizə göstərəcəm. Bu arxada gördüyünüz ki var, Marka Film Production. Bax bu Marka Film Production, bu mənim brendimdir, bu mənim productionumdur. Bunun əsas missiyası nədən ibarətdir? Ən yeni tariximizin video sallaməsini yaratmaqdır. Və xüsusi tupoy olan insanlar ki var, bu gördüyünüz ki bu loqo var, bu loqoda hansısa məna axtarmağa qalxan adamlar var. Biri deyir ki Rothschildlərindir, biri deyir nə bilin masonlarındır, biri deyir nədir? Mən bunun haqqında bir dəfə danışmışam, xüsusi tupoy olan adamlarcın bir zəhət verirəm. Orda gördüyünüz o qalxanın bax ortasındakı Azərbaycanın Azərbaycan tarixinin ən ləyaqətli şəxsiyyətlərindən biri olan Gəncə xanı Cavad xanın Gəncə xanlığının gerbidir. Və o gördüyünüz o iki aslan, iki pələng hansı ki, o, qalxanın kənarında dayanıblar, bunu məşriqvan şahlarının gerbinin, Azərbaycanın dövlətçilik instolo. Hansı ki, Azərbaycanın dörd bir yanında bütün tikillər Azərbaycandakı mədəniyyətin, yəni dövlətçiliyin inkişafında böyük rol olmuş Şirvan şahlarının cərbə əsasında götürmüşəm. Bax, burada əsas maraqlı bir məqam var. O qalxan nə deməyidi? O qalxanın arxasında dayanan o öküzün boynuzları görünür. Özü niyə görünmür? Bax, onu Allah qoysa, o bir növ Azərbaycanın ictimai-siyasi həyatında, bir cün Azərbaycan siyasətində o israfilin sürdüdüyü kimi, sürdüdüyü çağında Onu biləcəksiniz ki, o hansı məna kəsb edir. Amma belə qalan bir konspirasiya, bir şey yoxdur. Və üzərində Azərbaycanın və İsveçrənin bayrağı var. Azərbaycan təbii ki, mənim vətənimdir və eyni zamanda İsveçrə də mənim üçün ikinci vətəndir, çünki İsveçrə mənə e, siyasi sığınacaq verib, toxunulmazlıq verib, hər bir təminatı verib və buna görə də mən İsveçrə Konfederasiyasına və İsveçrə xalqına sonsuza qədər minnətdaram, borclyyam, çox sağ olsunlar. Və bu gün mənim təhlükəsizliyimi də onlar təmin edirlər. Allah onlardan razı olsun. Yəni istənilən vaxtı mən istənilən bir şeyi onlardan istəyəndə bez problem mənim üçün hər bir şeyi həll edirlər. Hə, burada suallar yazılıb. Şilaçın və İran Azərbaycan Cəbrayıl rayonunda körpü tikir. İmkan daxilində bu haqda məlumat versəniz, axı Torpaqlar işğaldadır. Sizə gəlmiş ki, ermənlərə yardım edirlər həmişəçi ki, kimi. Ermənlərə həmişə yardım ediliblər. Ermənlərə ən böyük yardım edən Əbilfəz Əliyev olub, onun ardındansa Heydər Əliyev olub. Yəni bunlar cinayətkar birləşmədir, cinayətkar qruplaşmadır. Şübhəsiz ki, bunlar yəni ermənlərə həmişə yardım ediliblər və ermənlər elədikləri yardımlar müstəğrından gəlib Azərbaycanda biri olub, müxalifət biri olub, iqtidar Pelmo TV yazışı. Xahiş edirəm suallı kimsə yazırsa bir dəfə yazsın, 2 dəfə yazmasın. Görəsən Ölü Kərimli niyə çölə çıxmır? Əli Kərimli yox, Ölü, kə, ölü Kərimli. Xahiş edirəm hər kəs öz adıyla adlandırın. O artistliyi elə çölə çıxmır. Yəni guya blokadadadır, nə bilim, Çapayev petqoyunu oynayırdı. O Çapayevdir. Funtikehramołodon petqasıdır, petqa. Yəni boş-boş söhbətlərdir. Helma ti və mən deyirəm təşəklər yazım artıq 4-cü dəfə də yazmısan, bir də yazsan bloklayacam səni. Ə o çıqaldığı bayaq adını çəkdiyim bu Qəmbərov Lisa, Primus düzəldən isanın və Arif Atsuluyaqov haqqında danışdığım sənəd, həmin sənədə Ölü Kərimlə də qol çəkib. Hansı ki, Ölü Kərimlinin bütün o əxlaqsız sürüsü Elvin e, İsayevi, bizim Elvin qardaşımızı separatçı çıxartmağa çalışırdı. İndi görürsünüzmü ki, ən böyük separatçı ee parklar koalisası sevinç mirza evanın diktatori ölü kərimli idi ondan böyük separatçı yoxdu belə dostlar bu gün şuşanın işğal günüdür şuşa ilə bağlı mən işğal yox daha doğrusu şuşanın təhvil verilmə günüdür çapışbəklər tərəfindən ermənlərə təhvil verilmə günüdür eyni formada laçını da təhvil verdilər yəni mən hamıya tövsiyə eləyirəm ki youtube-da Şamil Basayevin müsahibəsi var, ANS kanalına verdiyi müsahibə var. Həmin o kanalda Şamil Basayev danışanda deyir ki, demək, hər bir orada olan əsgərlər, zabitlər hamısı silahları götürürdülər, qaçırdılar. Özü çox təəccüblü idi ki, onlar hamısını Bakıya qaçırdılar. Bakıya bunlar niyə qaçırdılar, dostlar? Şamil Basayev məsələnin o tərəfin bilmir. Demək, Baçiyona görə qaçırdılar ki, bular Xocalı had fəciəsini bizim xalqın başına gətirdilər. Xocalı haqqında indi Allah qoysa Sabah Surət Hüseynov danışacağı müsahibədə orda nələr baş verib? Xocalı fəciəsini bular ermənlərlə işbirlikdəndə olub başımıza gətirdilər. Və ondan sonra ə, Azərbaycanın birinci prezidenti Ayaz Mütəllibovun istifasına bular nail oldular. Ayaz Mütəllibov istifaya getdi. Ayaz Mütəllibov istifaya gedəndən sonra Bu çapışbəylər hakimiyyətin mələmsədilər. Əslində bunlar hakimiyyəti bilirsiniz nə vaxt mələmsəmişdilər? 20 noyabr 1991-ci ildə Qaraqəren səmasında Fəhmin Aciyevin təşkilatçılığı ilə ki, bunlar vertolyotu vurdular. O şərəfsiz Fəhmin Aciyev var axı. Allah qoysa onu dünyanın hansı deşiyinə girsə paketliyi Azərbaycanə gətirəcək. Və o xalqın məhkəməsinə çıxardılsa, bunu bilsin Fəhmin eşidmən deyənləri. Mənə yazmış ki, səni məhkəməyə verərəm. Əgər Azərbaycanda ədalətli məhkəmə olsa. Adalətli məhkəmə Azərbaycanda olacaq. O məhkəməyə səni şəxsən mən özüm paketləyib gətirəcəm. Buna sənə söz verəcəm. Sən Afrikada gedib Banankolunda da gizlənsən belə. Demək, o Qaraqənd fəlizəsi çox oldu 20 Noyabrda. Bular vertolyotu göydə vurdular, saldılar və yerdə həmin o bizim o qəhrəman oğullarımızı bunlar hamısını öldürdülər. Öldürdülər, sonra yandırdılar. Bu birmənalı şəkildə belədir o partiklər koalisası Sevinç Mirzayeva hər dəfə atasının ölümü ilə spekulyasiya edib gündə bir e, yalan şeylər, bir də nə film seçib sülh müsiyası dadı nədir? Orda bu adam öz əyri ayaqlarını reklam eləyib. Yəni bir barra bir normal bir belə bir qəşəng bir model ayaqızadı ola. Ayaqların çəkir, hə, bu dağa çıxdı, bu kremlə getdi, bu hara getdi. Orda Vertolyotda qətlə yetirilən adamların hamısı yerdə öldürülüblər konkret olaraq yerdə öldürülüb sonra yandırılıblar. Və bunun icraçısı Fəhmin Əciyevdi və Qatır Məmməd də onun zibilinə kesti getdi. Qatır Məmməd rəhmətli Əli Yaqub, o ailə çox fəciəvə ailədir. Demək, Xocalı fəciəsi günü, Campolat onun oğlu e, öldürüldü və bu vəstalyot məsələsinə görə də demək Əli e, Yaqub öldürüldü. Bayıl türməsində onu Allahdlaşı sənə mükafat danacaq Bakiyə gəl. Gəldi Bakiyə gələn kimi də onu həbs elədilər. Bayıl türməsində də Aləyəqı öldürdülər. Orda Tamerlan Qarayevlə də bağlı bir çox məqamlar var. Onu da deyim ki, Tamerlan Qarayev yəni o Qaraqənd terrorunun qaragudusudur. Sonra nə belə oldu? Şuşanı da bunlar demək. Şamil Basayev müsahibəsi var. Həmin o müsahibəsində Şamil Basayev danışır ki, hamı Bakıya qaçırdı. Bakıya nəyə görə qaçırdılar bular? Bakıda çapışbəylər hakimiyyəti devirmək istəyirdilər. Və bunu elədilər də. Yəni bütün o canlı qüvvəni Bakıya çəkdilər. Şuşadan. Şuşada Şamil Basayev 15-20 nəfərlə qalmışdı. Və burada bir dənə məsələ var, ən böyük məsələ var. Deməli, Şamil Basayevin əsgərləri, mücahidləri Azərbaycana gələndə danışıqları belə olmuşdu. Nə danışmışdı bunlar, nə razılaşmışdılar. Danışıqları belə olmuşdu ki, demək, bunlar kəndləri alırlar ermənlərdən və tərafə silahlar, yəni ermənlərdən qənimət kimi əllə götürülən silahlar olaraq alır, onlar bunu aparırlar Çeçenistan'a. Belə bir razılıqlar olmuşdu, amma bunlar baxdılar, gördülər ki, silaha görə bu Çeçenlər Şamil Basayevin dəstəsi erməni kəndlərini ala-ala gedəcəklər, yəni bunların qabağında heç kim daya bilməyəcək. Və ona görə də bunlar bu danışıqlarını pozdular. Və ən sonunda da Şamil Basayev baxıb görəndən sonra ki, Şuşa da bunlar hətta silahları, tankları da atıb qaçdılar. Ondan sonra onlar da Şuşadan çıxdı getdi. Şuşanı Ermənlərə belə va bir boşqabın içində təhvil verdilər. Şuşanı heç cür almaq mümkün deyildi. Eyni zamanda Kəlbəcər də almaq mümkün deyildi. Kəlbəcərin də, Şuşanın da, Lachının da verilməsi bu çapışbəylərin hamısının planı idi. Güya bunlar hakimiyyətə gəldilər. Hakimiyyətə gəldilər. Bunlar nə etdilər? Etmədikləri şərəfsizlik qalmadı. Buların hakimiyyətə gəlməsi, bunların heç özlərinə də, xalqa da heç kim lazım deyildi. Buların hakimiyyətə gəlməsi təkcə Heydər Əliyevə lazım idi. Çünki Heydər Əliyev birbaşa Ayaz Mütəllibovdan hakimiyyəti mənimsəyə bilməzdi. Ona görə mənimsəyə bilməzdi ki əvvelə yaştıncı məsələsi var idi, ikinci məsələ var idi çorda. Yəni o zaman Heydər Əliyevin gücü o qədərdə değildi. Bunlar nə vaxt gücləndilər? Bu çapışbəylər hakimiyyəti mələmsədilər. Bayaqçı söhbətimə qaydırıma yarım səf qaldı. Demək 20 noyabrda Vertolyotda bu Azərbaycanın kim bel sütunu qırıldı. Azərbaycanın bel sütunu qırılandan sonra 20 noyabr. 26 noyabrda dərhal bu cəphişbəklər Milli Şura adı ilə bir qıllı şura yaratdılar halı səvətin içində. Və həmin o Milli Şura da Azərbaycanın bütün faciələrinin bayescarı oldu. Bilirsiniz dostlar, çox yalanlar danışıurlar sizə əzizlərim. Çox yalanlar tirajlıyıblar bu günə kimi və bir çoxlarınız da yalanlara inanmısınız və bu gün görürsüz ki, mən bu yalanları bir-bir ifşa eləyicəm. Nə qədər minalar partlayır, nə qədər adamlar ortalığa sıxırsız, inandırım ki, bəzilərinə baxır asan gəldilər ki, mənim apardığım iş asandı. Xeyr dostlar, olduqca çətin bir işdir. E, məsələn, Avropada o qədər ziliko qeydirmi adamlar var ki, mən bilirəm onlar kimlərdir. Bir çoxları da dəfələrlə məndən zəng edib danışıblar ki, ən yeni tariximizlə maraqlanırlar. Ha hə, qardaş, mən bilmirəm kim kimdir. Fulan kəs nəkar adamdır, fulan kəs necə adamdır, fulan kəs kimdir. Bir-bir məndən danışırlar və bunlar da elə başa düşürlər ki, mən sadəli öfəm də. Mən özümü qoyuram avamlığa. Belə də bunlar o lapşı noşı, beş şahət ruslar demişə, mən də götürüb sakit çatdırıram ki, hə, yaxşı. Amma bunlar başa düşmürlər ki, mən bu meydanuzların hamısı ilə dostam. Radio iqra dilləri, hərbçilər bunlar. Mən bunların hamısıyla radio iqra oynayıram. Yəni bunların hamısıyla oynayıram. Bunlar bunu başa düşmürlər. Mənim missiyam, mənim əsas vəzifəm, mənim əsas hədəfim əsl həqiqətləri insanlara çatdırmaqdır. Azərbaycanın ən yeni tarixinin videosalnaməsini e, yaratmaqdır ki, bununla məşğulam və mən e, elə düşünürəm ki, Azərbaycan insanının, Azərbaycan vətəndaşının haqqıdır ki, əsl həqiqətləri bilsin. Əslində nələr baş verir, bizim başımıza boynları kim gətirib, bu gün Azərbaycanın ictimai-siyasi arenasında olan bu KGB agentləri hansılar şey vaxtıyla KKB-nin agenti olublar, sonra MT-nin, bu gün də DTX-ın və bu adamların kimliyini, əsl kimliyini tansınlar. Azərbaycanda bu gün ortalıqda tullanan, düşən, özünə belə sırf bomba olan deyən adam var ki, yəni KKB-yə o adam arayışlar yazıb öz müəllimindən ki, falan kəs falan müəllimə 20 dənə yumurta gətirdi. Yəni bu bu dərəcədə rezil insanlardır bunlar. Və bu gün Azərbaycan kontingentində YouTube-da kanallar çoxdur. Biri orda moizox yeyir, başqa biri söyüş söyür. Yəni hərənin öz əxlağına uyğun auditoriyası da var. Mənim də Allah haşir öz əxlağıma uyğun auditoriyam var və mənim bütün insanlarçı var burada, hansılar ki, kanallarımda yazılır. Heç kimə mən söyüş söyməyə kanalımı icazə vermirəm. Və xüsusən də yadıma düşmüşkən Bir izləyici var, ona buradan bax, axırıncı dəfə xəbərdarlıq eləmək istəyirəm. Birinci, axırıncı xəbərdarlıq. Joker TTT. Bu attaya yazan adam həmişə söyüşlər yazır. Mən bütün şərhləri yoxlanmamış bir dənə şərhi mən səhifəmdə çıxmasına izin vermirəm. Çünki mənim səhifəmə analarımız, bacılarımız baxır. Qadınlarımız baxır, övladlarımız, uşaqlarımız baxır. Mənim kanalım söyüş yeri deyil. Joker TTT. Sana buradan qardaş kimi həm xahiş eləyirəm, həm də tələb eləyirəm. Növbəti bir dənə söyüşüvə səni bloklayacam kanalımdan. Yəni bu günə kimi sənin bir dənə şərhinə dərc eləməmişəm. Sadəcə baxmışam ki, görək bəlkə bu adam usanar, utanar, söyüş yazmaz. Amma baxıb görmüşəm ki, söyüş yazırsa. Sənə burdan axırıncı dəfə bir Azərbaycan dilimizdə, ana dilimizdə izah edirəm ki, olmaz. Yəni kimlərsə söyüş söysə, o Məndə tonuz oxşarlar var, o söyüşlə danışan adamlar var. O qorşağıdan aşağı 18+ söyüş səyanlar var. Onlarla bizim fərqimiz ondadır ki biz söyüş söymürük. Biz Azərbaycanda əksinə söyüşə qarşı müharibə açmışıq və bu söyüşün də arxasında kimlərin durmasını izah eləmişik Azərbaycan xalqına və odamların da qarşısına şərt qoymuşuq. O borc çımollarda bizim şərtimizi pillə-pillə qismən qəbul ediblər konkret qəbul eləyəcəksiniz, elə ölümün ölçərimsi olsun, digərləri olsun. Və o söyüşsən adamlarında <coughs> Allahın izni ilə. Yəni siz başa düşəcəksiniz ki, onların ağibəti necə olacaq, yəni nə mənanada necə olacaq. Biz dey də öyrəyirik, biz onları heçnəliyəsi deyilirik, çünki biz tərbiyəsiz, əxlaqsız adamlar el bulyası deyilirik, dostlar. Yəqin ki, bir çoxlarınız Kurtlar vası filminə baxmısınız. Kurtlar var içində, məsələn, bir var Polad Elendar, Məmati, Abdulləhey, nə bilin, Qaraqanlı falan ora bura. Bir də var ki, Mətu, Yıldıram, Çato bu. Buların bir o komprador uşağı deyə. Onların ağbətini görmüsünüzmü? Onların ağbəti necə oldu? Birinin üzərinə bomba partladılar, partladı, öldü. Digərini yandırdılar, öldü və muroğun dəstəsi kimi. Hə, burada həmid yazmır uru. Bax, sizi tam əmin eləyirəm ki, bunların da 100% taleyi həmin o muranın dəstəsi kimi olar. İldırı, Mətoh, Cətoh. Bax, onları çünki bunlar düzdür, murocullar bunlara baxanda tərbiyəli idilər, əxlaqlı idilər, amma bunlar da onlar kimi bilmirlər ki, nəyin uğrunda bunlar. Məsələn, unitaz böcəyinin özü olsun. Unitaz böcəyi bu gün durub, məsələn, bu günə kimi söyüş, təqdir elədiyi işlərin fakturasını məsələn Adil Əliyevə kəsmək istəyir. Mən Adil Əliyevi şəxsən tanıyıram, şəxsi həyatdan tanıyıram, çünki mən də idmançıyam, o idmançıdır. O kiminsə deputatdır, kiminsə vice speakerdir, amma mənim üçün kiminsə müəllimdir, kimsə onun qabağında başərir. Mənim üçün ancaq Adil salam necəsə. Və belə məsafədə olan bir adamdır. Yəni bunlar bunu ona görə edədilər ki, bunlar baxdılar, gördülər ki, Ölü Şərimlinin konkret bu söyüşsəninlərnin arxasında olmasını biz konkret isbatdırırıq, konkret qoyuruq ortalığa. Və bunlar da nə edəmlər? Deyən Allahdızı manevr eləməlidirlər. Və bu maneuverda kimə keçər? Amma bizə keçməz. Burada biri yazır ki, bunlar Adil Əliyevi şantajləyib pul almaq istəyirlər. Adil də elə zəif və haldır ki, onsa kimsə şantaj eləyib. Yəni bilirsiz nə tərdə? Bunlar bütün istənilən əxlaqsızlığı əl atan adamlardır. Və keçən dəfə də qeyd elədim. Buların da Avropadakı kuratoru o Qaravəlli qarqası qənimətdir. Bayaq bir qardaş yazmışs ki, Talışlarda Qaravəlli ağızdıyanı qulaq eşitmirən yerə deyirlər belə falan. Yox dostlar. Qaravəlli qəniməz Zahidun Qaravəlli qarqasının kəndidir. O Şamaxının Qaravəlli kəndinin hamıdır. Bizdə Şamaxıda Qaravəllilər haqqında, yəni Qaravəllidən dostlarımzadım da var. E Baxanların da hamısını salamlayıram. Bizdə belə bir məsəl var, Şamaxıda deyirlər ki, qara vəllilər gecə qəbristanlığın yanından keçəndə səhər meydan biri çatışmır. Yəni də Şamaxıda bilirsiz də hər yə bir şəbədə qoşulurlar. Yəni e, bu qara vəlli qarağası, qənimət, Elvin Elvin Sayvin proqramısında əli var. Avropadakı bütün əxlaqsızlıqlarda əli var. Avropada söyüşdə əli var. 2013-cü ildə bu adam Avropaya gələnə qədər Avropadakı mühazirələr arasında böyük bir birlik var idi. Yəni bir mitinq eliyəndə 150, 200, 300 nəfər adam gələ bilirdi. Amma bu Qaraqavəlli Qarğası Avropaya gələndən sonra Avropada böyük qarşıdurmalar yarandı, qruplaşmalar yarandı. Yəni çox mürdar işlər gördülər bu adamlar. Və sizi inanın ki, bu adamlar hər şeyə qadırdılar. Yəni hər şeyə gedən adamladılar öz məhddi maraqlarına görə. Və mən bir dəfə mən Avropaya yeni gələndə, 2015-ci ildə idi. Bunlar baxdılar ki, mən Gürcüstandan yoxa çıxdım. Demək bildilər ki, mən artıq Avropadayam. Başladı həmin babı Qaraqəvəlli qarqas haqqında şayə yaymağa. Ki, Laçın gəlib bizim Fransa da güya bunu içütmüşəm. Mən də soruşdum ki, sən əgər Fransa da məni görmüsənsə, Nə görə yaşmaq məğlanı yadımdan keçirsən. Özünü nə qədər zəng elədim, cavab vermədi. Yazdım, cavab vermədi. Sonra mən bu adam haqqında bir dəyən yazı yazdım. Və orada ona dedim ki, istəyirsən aldığın 67 rəqəmli məbləğlər haqqında bir-iki dənə fail dərsləyib, ondan sonra baxım görüm sənin dodağın quruyur, qurumur. Elə bax həmin ildə 2013-cü ildə bu Avropiya yenicələndə Zürikdə Sokarovun ofisində görüşüb neçə milyon dollar pul almışsan. Birdən kişisənsə sən onu açırla. Və Kanal 24, Can Ərzincan kanalını dostlar, araşdırın görün ki, Sokardan o kanalların nə əlaqəsi var. Bu adam peç yayımını eliyirdi həmin o kanalların üzərindən. Sokar birbaşa o kanalların payçısıdır. Necə ola bilər ki, Sokarın kanallarında İlham Əliyevi baltalayan bir müxalifətçi Azərbaycan səhifəsini yayımlayır. Və ümumiyyətlə bu adam hərdan pul alır bu peş yayımla. Çox maraqlı sualdır, deyilmi dostlar? Eyni zamanda ilə bu ölü Kərimlinin özü də ay nə bilinməni blokad yaldılar, ay nə bilinməni yaldılar. Yəni bunlar konkret dünyanın ən əxlaqsız, ən konkinli adamlarıdır. İstəyir Qəmbərov lisası olsun, istəyir bu Bari Qarif olsun, istəyir məsələn Bari Qarif Avropiya hər dəfə gələndə Bulardan aslı vəziyyətdə olan qadınların bunlar cariya kimi istifadə ediliblər. Yəni bunu heç kim dana bilməz. Başə düşürsüz dostlar? Bulardan maddi maddi yox, bulardan aslı olan qadınları Avropaya gəlib sığınan qadınları bunlar seksual istismara məruz qoyublar. Şəxsən arifaclıq. Bax bu işdə özün iştirak edib İstəsə adı ilə deyə bilərəm, sadəcə mənim o qadına yazığım gəlir. Bir qadını məcbur eləmişdilər ki, uşaqlarınızı kiminsə yanına qoy, gecə başqasının yanına gələcəy. Və bunlar belə şərəfsiz, namussuzdular. Sonra da durub böhtan atdılar ki, laçın nə bilim kiminsə arvadına sataşılmış, 2012-ci ildə ona görə döyüb dilər. Mən də soruşuram ki, o sataşdığım sizin nəyiniz idi? Bacınız idi, ya hansızınızsa zövqcəsi idi, xanım idi? Çıxardığında ortalığa görə nə idi? Və bunlar belə şərəfsiz, belə əxlaqsız, belə tərbiyəsizdirler. Görürsüz ki, insanlara şər atdıqları bütün o əxlaqsızlıqların arxasından özləri çıxırlar. Və bir də sual verdim. Qəmbərov lisa, ölü kərimli. Əlixram Hümmətov vətən xainidir. Hə? Şərəfsizlər. Əgər vətən xainidirsə, o zaman siz bu adamla nəyə görə 20 sənədə imza atırsınız. Yo, vətən xayiqidir, de xayini değilsə, o zaman tuman uzun yə baş uzatırsınız. Bax, sual verirəm sizə. Dostlar, burada Surət Hüseynov haqqında suallarınızı yazmayın, çünki mən bu chatı sonra oxumayacağam. Mən indi videonu xətm elib bağlayacağam, ondan sonra getdi. O sualları xahiş edirəm aidiyyəti olan demək eee videolarçı var. Harda yazmışam? Surət Seynova kimi sualı var. Onun altında yazın və yaxud Facebookda mənim səhifəmə, fan page-imə, Messenger-ına, inbox-una göndərin. Visual Əhədov yazır ki, "Laçın Bruder, Allah eləməsin, sənin başına bir hadisə gəlsə biz nə edəcəyik? Həm də materiallar baxımından, həm də müsahibə." Visual Əhədov narahat olma, qardaş. Vəni Allah qoruyub. Mən Allahı sevirəm. Mən oruz tutmuram, namaz qılmıram, ibadət ehli deyiləm ə tinlar deyilər. Mən Allahı sevirəm, ona görə də Allahdan da qorxmuram. Başqaları deyir, Allahdan qorxalı. Mən Allah günah e, eləmirəm, cinayət eləmirəm ki, Allahdan qorxum. Mən Allahdan qorxmıram. Amma mən Allahı sevirəm. Ona görə sevirəm ki, Allah təala məni də sevir. Bu sevgi qarşılıqlıdır. Və o məni həmişə qoruyub və belə çaqqaldan istəyir 1 milyon ola, onlar mənim yaxınımdan da keçə bilməzlər. Bu bir. İkincisi də ki, mən heç nədən qorxmuram. O ölüm deyilən kimi bir şey var. Özünüz görürsüz ki, mən həmişə proqramlarda salamualeykum əhli bubur deyirəm, amma ölümündən qorxanlar xoxu əslərlər ki, niyə bizə öllərə verilən salamı versən? Cəlaləddin Rumi deyir ki, Mövlana Cəlaləddin Rumi deyir ki, ölümdən qorxub məzarı zindan zənn etmə. Ömür zindandır, məzarsa onun qapısıdır. Yəni öllərdən azad roşka Sən gör nə sancız dəfədir bunu yazırsan ki, səslə görüntü üst-üstə düşmür. Sən indi ümumiyyətlə kanalımda qoymayacam üst-üstə düşəsən. Onu bildik, onu düzəldirik. Narahat olma. Eyni şeyi xahiş edirəm 9 dəfə yazmayın. Hə, demək, mən elə şeylər qorxmazam, əzizim. Mən bilirsən nə qorxur? O rəhmətli Cəfər Dudayev demişkən, qoca, köməksiz bir vəziyyətdə yataqda xəstə yatmaq qorxur. Mən o qorxuram ki, Azərbaycanın sərvətlərini bir qrup cinayətkar talan eləsin. Mən o qorxuram ki, Azərbaycanda insanlarımızın əxlaqını, əxlaq deyəndə bilirsiz dostlar, mən o insanın o məlum bir yerindəki əzasının qorunmasından getmir. Əxlaq tək, tək bundan ibarət deyil. Əxlaq bilirsiz nədir? Əxlaq insanların davranışıdır, tarixinə hörmətidir. Əxlaq insanların həqiqətləri Həqiqətən nə dərəcədə yanında olmasıdır. Əxlaq odur ki, Azərbaycandan ömrü canını verən insanları bu gün xəyanətkar kimi tanıtsınlar, təqdim eləsinlər, amma Azərbaycanın başına gələn müsibətlərimizin, bütün fəlakətlərimizin bəisçarı olan bu çapışbəkləri qəhrəman kimi Azərbaycana təqdim eləsinlər. Mən bunu heç vaxt qoymayacağam olsun. Heç vaxt bunlara imkan verməyəcəm və özünüz -öz görürsüz ki, bunların bu çapışbəylərin başına tufaqlarını nə təhr dağıtmışam. Öl Kərimli heç onu o gün dəfn eləmişəm, gedib Allah ona nə əhlet eləsin, ona rəhmət qəd düşmür. Hmm. Qaldı ki bu qalanları, bundan sonra da mən imkan verməyəcəm ki, kimsə Azərbaycanın taleyi ilə oynasın. Azərbaycan xalqının taleyi ilə oynasın. Kimsə nə bilim bir Çitayski bəy, nə bilim Çitayski ocaq, Çitayski kimsə ortalığa çıxarıb spekulyasiya eləsin. Mən bunu imkan verməyəcəm və buna əmin olun ki, buna kifayət qədər də potensiyam, kifayət qədər gücüm, kifayət qədər imkanım və kifayət qədər çevrəm var. Həmişə deyəndə ki, biz deyəndə, biz deyəndə bir çoxlar düşünürlər ki, biz bunlar kimdir? Yəni mən də o adamlara həmişə deyirəm ki, bunu yalnız öllər bilir. Bunu Allah qoysa dirilərlər də o vaxt biləcək ki, yəni biz Azərbaycanla gəlib oturub, yerlənib, yataqlanıb Müvəqqəti mi bilmirəm, keçid hökumətimiz mi bilmirəm, bunu quracaq, onu indi yerində Allah qərisə müəyyən eləyəcək. Və ondan sonra iltimiz Qarabağda antiterror əməliyyatı keçirməkdir. Qarabağda olan terrorçuların zərərsizləşdirilməsi və onlara da işsiz üçün vaxt veriləcək ki, Qarabağı tərk eləsinlər. Silahları qoyub tərk eləsinlər, silahsız. Onu da elə məsələlər Allahın köməyi ilə onları belə çəfən istəyən kimi orada rahatlı yazaq. Yəni əbədi qalacaqlar orada. Belə birlişlər dostlar, istədim elə gecə biraz eee sizlə bir yüngülvari söhbət eləyim. Məndə bir bəzi məlumatlar var, onları çatdırım. Hə, dostlar, burada bir-bir soruşursuz Gültəkin e, xanım haqqında, İqbal bəy haqqında, digər insanlar haqqında. Yəni başa düşürsüz, yəni Zamanla özünüz dərk edəcəksiniz ki, kim kimdir da. Yəni mən bu arayış verəsi deyiləm ki, bunun haqqındasa kim nədir. İndi ehtiyac olduqca, əgər kimlərin haqqında ki, danışmağı mən uyğun bilsəm ki, doğrudan da bu adam haqqında bu gün danışmaq, insanları məlumatlandırmaq lazımdır. O zaman onda danışacağam. Gültəçin xanım haqqında mən tək bir şey deyə bilərəm ki, Gültəçin xanım gözəl xanımdır, səbatlı xanımdır, intellektidir, amma yanlış turlardadır. O başqa bir mövqe tuta bilərdi. Yəni nə olsun ki, vaxtıyla iktidarın yanında olub İlham Əliyevin vəkili olub, onun təbliğatçısı olub. Amma tamamilə başqa bir mövqe tuta bilərdi. Yəni o da elə Əli İnsanov kimi, Azərbaycanın Mussolini-si kimi yanlış yol tutdu. <coughs> Əli İnsanov da olduqca bir yanlış yol tutdu. Çünki cədi bu dəyirmi masada oturması ilə birinci yanlış yolunda tutdu ki, həbsxananın qarşısında elə əlində partlatdı o verdiyi açıqlamalarla. İkinci yanlışı da onda oldu ki, getdi bu tələbüzlərla bir səfirdə oturdu, bir masa arxasında oturdu. Yəni özünü o tələbüzlərin bir tayə elədi. Bax, Gültəçin xanımı da mən şəxsən tövsiyə edərdim ki, tamam bir alternativ yol tutsun. Elvin Qurbanov soruşdu ki, Surət Həsenov nə etsin? Öldürülmü yox bu sualı verirsə, verdinizmi? Elvin Qurbanov Sizi kimi intiş düşüncəli insanlara görə bu gün e, demək bu diktatura 27 ildir hakimiyyətdədir. Nəyə görə öldürilməli idi? Bax bu maraqlı sual verdim də nəyə görə öldürülməyib? Yəni siz gözləyirsiniz ki, o şəxsi seçilər qrupu var, kimsə öldürsünlər. Siz də oturasız o adamcının ağlıyasız hə? Siz yəni jivoy e, sağ, sağ bir qəhrəman görmək istəmirsiniz. Adamı Allah qoruyanda Onu 100 dənə çaqqalıq şa öldürə bilməz. Şəxsən dostlar, bax mən öz həyatımdan, öz təcrübəmdən bunu sizə deyirəm. Şəxsən mənə PM-9 Makarov tapancasını zətforun verib üstüma atıblar, aseska verib. Yəni bu çox nadir hallarda olan bir şeydir. Başa düşürsüz? Yəni olduqca nadir bir hadisədir ki, yəni Makarov tapancası aseska verib. Yəni Allah istəməyib. Əvəllə Allah təala hər bir insanın sininə yük qoyub, missiya qoyub ki, o missiyanı yerinə yetirmək üçün o insan yaranıb. Görünür ki, Surət Hüseynov ona görə öldürülməyib ki, bu günlərimizə gəlsin, çıxsın. Görünür, məni də Allah təala Makarov tapanzası assesska verəndə ona görə verdi ki, mən də bu günlər gəlim, çıxım Markafilm Production-la qarşınıza. Və bütün bu qaranlıq məqamları sizə çatdırım. Elvin Qurbanov, yəni sənsə öldürüldü, çünki Elvin Qurbanov, sən burda mutil şiksualları vermə. Rövşən Cavadovun öldürülmə səbəbi tamamilə başqa şey idi. Onları mən yaxşı bilirəm və Rövşən Cavadovun öldürülməsi, qətllə yetirilməsi, şəhid olunması haqqında danışmışam. Və bir şey yadında saxla ki, Rövşən Cavadov da, Mahir Cavadov da bütün Amançlarda 94-cü ilin oktyabr ayında Baş Prokurorluğun binasında öldürülməli idilər. Onların həyatını sürət Hüseynov xilas edib. Yəni ora bombalanmalı idi. Bunu hər kəs yaxşı bilir. O məshavirədə iştirak edən adamlar hamısı yaxşı bilir. Yəni bilirsiniz nə tərzdir? Elə adamlar var ki, onlar ümumiyyətlə danışmasalar yaxşıdır. Danışmasalar xalqa daha böyük bir Yəni bilmədiyiniz şeyləri burada durub danışırsınız. Əmən Babayev, keşilatsın və verliş bağlıdır. Rasmal toka dilə və zirsizlik yazır. Əmən bəy, sizin neçə yaşınız var ki, yəni bu Təzə e, YouTube-dan bir çox qeydlər əmələ gəlib. Orda videoya çıxanda, yayıma çıxanda orda göstərməlisən ki, video uşaqlar üçündür, uşaqlar üçün deyil, 18 yaşdan yuxarıdır yoxsa aşağıdır. Yəni mən o o videonu aça bilməyən adamlara tövsiyə elərdim ki, YouTube kanalında bir özlərinin akkaunt açsınlar, qeydiyyatdan keçirsinlər, orda real yaşlarını göstərsinlər və onda onda demək e, heç bir yəni məhdudiyyət olmayacaq. Belə birlişlər dostlar, baxın burada bir vacib bir sual yoxdursa, belə bir əlim yandı ilə olan sual yoxdursa, yekunlaşdıraq bu günni, çünki çox gecdir, bu gün çox da yorulmuşam. Və inşallah sabah, bir gün, o bir gün yəni danışacağıq, sabah müsahibə olacaq, axşam Bakı vaxtı ilə. Və ondan sonra isə Burda İlcin Zahparlı yaşılatsın və Surət Hüseynovun Hüseynova belə bir sağlam var. 1990-cı il 4-ün hadisələri ilə Heydər Əliyev Gəncəyə Surət Hüseynovun yanına gedəndə Surətin köməkçisi Caramat Heydər Əliyevi öldürmək istəyib, belə falan ə elə bir məsələ olub amma sürət Sinov orada qonaq olduğuna görə deyib mən heç vaxt öz qonaq məl qaldırmaram. O söhbəti zombi kit eliyi, yəni deyib ki, gəl bu qocanı burax. O da deyib ki, yox, siz səf salmayın mənə kiminəsə mənim qonağıma yəni heç kim məl qaldıra bilməz. Belə belə işlər. Və bir də hamıdan tövsiyəm odur ki, dostlar, burada hər hansısa bir canlı yayım gedəndə, hər hansısa bir kəm olanda, yəni bir-birimizi qırmayın. Birində bamir Mahmudu müdafiə edir, Mir Mahmud Fəttaq və müdafiə edir o biri. Ona qarşı nəsə bir şey yazır. Mir Mahmud bəy, yəni Azərbaycan Vikliks kanalına baxın. Orda demək olar ki, Mir Mahmud, Mir Mahmud bəyində xronikasını yayımlamışam. 93-cü ilin 12 iyununda Surət Seynovun qarşısında gedib necə belə farağat oturub. Bu suratsenin durduğu dəçi mən bəyəm cinayətkar idim. Cinayətkar Əbilfəz Elsibey idi. Və orada Mir Mahmud Fəttahov, yəni ən azından durub etirazımı bildirə bilərdi. Az yaşlı, sən get şişələ yığıl yat, mən 9 may azada heç bir çağırlış eləmirəm. Çünki mən bilmirəm ki, o 9 may kimindir. Başət düşünsən, mən bilmədiyim şey haqqında çağırlış eləmirəm. 9 maya əxlaqsızlarla çağırışdır. Şey, o söyüş söyənlər də çağırışdır. Mən onlarla heç vaxt bir yerdə ola bilmərəm. Belə belə işlər. El Nasr adına xəbər yazısı Latın qardaş millət çox çətin vəziyyətlərdədir. Sizin mübarizə üslubunuz xalqına nə verə bilər? Strategiyanı saxta deyər keçmişsiniz. Mübarizə üslubumuz xalqa nə verə bilərsə, bunun yaxın zamanlarda görəcəksiniz. Əvvəlcə, əvvəlcə xalqın içindəki bu xəyanatkərdan, ümumiyyətlə rejimlə mübarizə apardıq deyən bu çapışbəklərdən biz təmizlənməliyik. Başa düşürsüz? 9 may haqqında xahiş edirəm heç kim yazmasın burada. 9 may bizim aksiyam deyil. Mən bilmədiyim, mənbəyi mən bəlli olmayan aksiyaya heç vaxt mən dəstək vermərəm. Ən azından bunu 2 il bundan öncə Gəncə hadisələri vaxtı gördük ki, əksinə mən Gəncədə kütləyə çıxanlara qarşı e, demək mən Mən də çağırış elədim. Surət Hüseynov da çağırış elədi. Bir çox insanlar çağırış elədi. Qurban Məmmədov da səfər Qurban Məmmədov da çağırıldı. Aslan İsmayilov da çağırış elədik ki, bu təxribatdır. Amma qənimə zəxidi o üsyankar səfir varı, cəh ağ qərənfillər oldu cəhnə o ağzını danışığını bilməyan Arif Məmmədov. Arif Məmmədov qarşıq bunlar hamısı çağırış elədilər. Hamısı çağırış elədilər. Və sonunda da gördünüz ki, bu hakimiyyətin təxribatıdır. Yəni bu bir daha sübutdur ki, bunlar hakimiyyətin əlinə oynayan adamlardır. Roşka, sənsə çox danışırsan. Maksud mə, Maksud mə, Mahmudov haqqında mən danışmaq istəmirəm. Onun həbsi ilə mən heç nə də deyə bilmərəm. Maksud adında mən yəni müxalifətçi tanımamışam. Allah qafsınasını, Allah çömərləsin, başqa mənəsinə deyə bilmərəm ə bu xalqımız birinci bizim mübarizə metodumuz budur ki, birinci növbədə bu xainlərdən, bu şərəfsizlərdən təmizlənməlidir. Ondan sonra sağlam təmiz qüvələrlə Allah qoysa biz sağlam insanlarla sağlam Azərbaycanımızı quracağıq. Kesmişi qaranlıq olan adamlar, başqaları qeyrimümkündür. Bilirsiniz dostlar, indi mən sizə bir dənə məsələ danışacağam. Biraz qeyrietikdir bir balaza da belə yüngülvari harda-sa bir 12 plus olar. Amma o türkslər demişə söyləməmdə fayda var. Bu gün Azərbaycanın ictimai siyasi həyatında bir çox qocalar var ki, yəni bunlar e, nə bilim Heydər Əliyevin, mən həmişə bunu qeyd eləmişəm ki, Heydər Əliyevin Əbilfəz Əliyevin nəfəsindən siyasiçilər olmamaldı siyasətdə. Yəni onların yetişdirdiyi siyasiçilər. Demə günlərin bir günü bir qoca kişi xəstələnir, 90, məbilim yoxsa 100 yaş olur. Bunu aparırlar həkimə, deyirlər, problem nədir? Deyir, bu bayıra çıxa bilmir də, bu çişeyə bilmir. Nə isə bu kişini həkim apelsed votelə ora bura deyir, götürün aparın. Bu kişidə heç nə yoxdur. Kişini götürüb gətirlər evə, yenə görürlər ki, kişi çölə çıxa bilmir də. Götürüb səhər aparırlar doktorun yanınaca həkim. Bizi dolamısan, axı bu kişi çölə çıxa bilmir də, öz bu ə, vacibatın yola bilmir. Həkimdir. Əliya bilmir yoxdur. Deyir, deyir bu adam işləyib qurtarıb. Yəni qutu qurtarıb da bu adamın həyatı. İndi bu Elsibeydən qalan ki bu siyasətçilər var. Bunlar da hamısı yəni batırmadığı çolbaşı qalmayıb, dostlar. Yəni bunların Azərbaycana verə biləcəyi heç nə yoxdur. Yəni ginciməni boşa düşdüz. Nəysə dostlar, gecəniz xeyirə qalsın. Hamınıza uğurlar arzulayiram. Artıq Yağıncı Azərbaycanında imsak vaxtıdır. Allah oruç tutanların oruzunu qəbul eləsin, niyyətlərini qəbul eləsin. Allah hamımızın şiband eləsin. Ham yuğurlar arzuluyuram və ənənəvi sağolla da sizinlə sağollaşıb. Assalamu aleykum, əhl-i qəbur və rəhmətullahu bərəkət deyib sağollaşıram. Sağ olun dostlar.